Thank you for the happiest year of my life. Təbrik edirəm. Canın sağlam, ömrün uzun, həyatın mənalı olsun. Sana Vagif ad günü mübarək. Böyük oğlan alasın. Səhə dərslərində uğur hazırlayıram. Əziz dostum Vagif, mən sənə təbrik edirəm. Böyük oğlan olasan. Ana atanın başını uzat tutasan. Hamının yanında ulduzlar gedər, hörmətin olsun. Öpürəm, sağ ol. Hacı mübarək, əziz sinif yoldaşım Vagif. Öpürəm səni. Vagif, hacı mübarək, necə belə edilər, 100 yaşasın. Anamın adına qəlbə olasın. Salam Vagif, səni al günü münasibəti ilə təbrik edirəm. Sənə dərslərində uğurlar arzulayıram. Vagif, bugün sənin ad günündür. Mən səni ürəkdən təbrik edirəm. Böyük oğlan olasan. Sən mənim ən yaxın dostumsan. Mən səni öpürəm. Sağ ol. Salam Vagif. Ad günün mübarək olsun. Səni çox sevirəm.